qələbə simvoluna çevrilən xarı bülbül. Xarı bülbül türk əsatirlərində döyüşdə ağır yaralanmış bir əskərin son ümididir. Bəlkə də yüzillər ərzində xarı bülbül həsrət niskil rəmzi idi. Amma 2020-ci ilin 8-ci noyabra qədər Azərbaycanın qədim şəhəri Şuşada bitən xarı bülbülü şəkillərdən izləmişik. Bir igidin ömrü qədər gözlədik və 30 il sonra 44 günlük müharibənin nəticəsində Azərbaycanın igid oğulları Qarabağı düşmən tapdağından azad etdi. Hər qarışını, hər addımını qanıyla, canıyla aldı Azərbaycan əskəri. Beləcə şəkillərdə gördüyümüz xarı bülbül də qələbəmizin simvoluna çevrildi. Rəvayətə görə bir bülbül öz sevgilisi gülün görüşünə getmək istədiyi vaxt bərk külək əsir. Küləyin məqsədi gülü bülbülün qarşısında alçaltmaq imiş. Həmin külək var qüvvəsi ilə əsirdi. Uca zirvələr, salxım söyütlər onun qarşısında dönə-dönə əyilirdilər. Yalnız zərif güldən başqa. Bunu görən külək heyrətə gəldi. Ay zərif gül, sən hansı cəsarətlə mənə baş əymirsən? Sən bu gücü hardan alırsan? Gül inamla cavab verdi. Məhəbbətdən. Məhəbbətin gücü yenilməz olur. Sevən vüqarlı olur. Baxarım, sən məhəbbətini sına, mən gücümü. Zərif otlardan tutmuş gövdəli ağaclara qədər hamı ona baş əyirdi. Gül isə əyilmədi. Lakin onun da müqaməti tükənməyə başlamışdı. Gül bir yarpaq əyirdi. Bu vaxt bülbül özünü gülün harayına çatdırdı. O sinəsini yavaş-yavaş əylən gülün köksünə söykədi. Bülbül gülün azacıq əylən qamətini düzəltdi. Ancaq gülün xarı tikanı onun sinəsinə sancıldı. Bülbül ağır yaralansa da geri çəkilib gülü əylməyə qoymadı. Özünü məhəbbəti uğrunda fəda edən bülbülün qanı gülün ləçəyinə hopdu. Azərbaycan əskəri bülbül, Qarabağ gül oldu. Bu bir əfsanə olsa da Azərbaycan əskəri öz qəhrəmanlığı ilə o əfsanəni yenidən yaşatdı. Külək isə tək Ermənistan deyil, bütün dünya oldu. Heç bir külək, heç bir qüvvə Azərbaycan əskərinin Qarabağa gedən yolunu bağlaya bilməzdi. Bülbülün qanı axdı. O bülbül şəhidlərimiz oldu. Xarı bülbülün əzəməti, məğrurluğu, haqsızlığa qarşı əyilməz duruşu onu əfsanədən qələbə simvoluna çevirə bildi.